İtaliya mətbəxi həftəsi hər il dünyanın müxtəlif ölkələrində təşkil edilir. Bununla da İtaliya mətbəxi və qida məhsulları dünyaya tanıdılır. Bu il növbə Azərbaycandadır. Format da fərqli olacaq. İtaliyanın yeməkləri ölkəmizin məhsullarından hazırlanacaq. Eləcə də seminarlar, konferanslar keçiriləcək. İtaliya mətbəxi həftəsi hər il təşkil olunan və bu ölkənin mətbəxinin, qida məhsullarının və şərablarının, eləcə də mədəniyyətinin tanınılmasında böyük rol oynayan təşəbbüsdür. Növbəti həftə Azərbaycanda keçirilməklə ölkəmizin kənd təsərrüfatı məhsullarının izlənilməsi və mənbəyi, qida təhlükəsizliyi, eləcə də əhatəli ardın və turist cəlbediciliyi ilə əlaqəli problemlərin, həmçinin diversifikasiya siyasəti və kənd təsərrüfatı inkişafı baxımından əhəmiyyətli olacaq. Biz kənd təsərrüfatı mövzularında müzakirələr aparmaq üçün bir araya gəlmişik. Bu həftə ərzində nəinki kənd təsərrüfatı məhsulları, eləcə də qidalanma, qida təhlükəsizliyi haqqında müzakirələr aparacaq. Həmçinin bu sahədə Azərbaycan və İtaliya arasında olan əməkdaşlığın gücləndirilməsi üçün tədbirlər planı da tutmuşuq. Təbii ki, məhsullar eyni olsa da hər bir ölkənin özünə məxsus reseptləri var. Düşbərə mənim ən çox sevdiyim yeməkdir, çünki bu yemək mənim doğma mətbəximə yaxındadır. Bu cür tədbirlərin qida zəncirlərində, belə deyək, ərzaq zəncirində, dəyər zəncirinin formalaşdırılmasında yerli sahibkarların, xüsusən də kiçik və orta sahibkarların əhəmiyyəti, onların təşviqinin əhəmiyyəti, onların istehsal etdikləri məhsulların dəyər zəncirinin formalaşdırılmasının əhəmiyyətini bir daha vurğulamaqdır ki, biz də öz fəaliyyətimizlə bu istiqamətə fokuslaşmışıq. İtaliyadan dəvət alan mütəxəssislər, aşbazlar, kənd təsərrüfatı, dövlət və özəl sektor nümayəndələri stendlərlə yaxından tanış olub məhsullar barədə məlumatlandırılıblar. Azərbaycanın birinci səfərimdir. İki ölkə arasında fərq çox olsa da, yeməklər bizi birləşdirən dəyərdir. Yeməklər fərqli tərkibə və adlara sahib olsa da, eyni məhsullardan hazırlanır. Biz həm bunu nümayiş etdirmək, həmçinin öz qida məhsullarımızı tanıtdırmaq üçün buradayıq. Sərgi iştirakçılarının marağına səbəb olan güşələrdən biri də Azərbaycan və İtaliya mətbəxinə məxsus məhsulların nümayiş etdirildiyi touchscreen ekranlardır. Burada Azərbaycan nemətləri ilə yanaşı İtalyan məhsulları da sərgilənir. Diqqət çəkən məqamlardan biri isə bu gördüyünüz touchscreen ekranlardır. Bu ekranlar vasitəsilə məhsullar sərgilənir, həm də xüsusi reseptlər göstərilir. İtaliya mətbəxi həftəsi çərçivəsində təşkil edilən İtaliya-Azərbaycan dialoqu konfransında sağlam qida və ərzaq təhlükəsizliyi mövzusu ətrafında müzakirələr aparılıb. Lalə Quliyeva, Eşan Həsənov, Xəbərlər.